Mən bir dağ çayıyam, dağ bulağıyam. Mənim çoxalmağım, azalmağım var. Gəlir bu bağların təbiətindən, coşub daşmağım var, söz almağım var. Qoynunda boya başa çatdığı doğma yurdun təbiəti, yaylaqların çiçək ətirli abhavası, uca dağların qarlı zirvələri, sərt uçurumların əzəməti, bulaqların pıçıltısı həkk olunub onun lətafətli lirikasında. O özünü poetik portretlə belə ifadə edib. Müasir Azərbaycan poeziyasının zirvəsinə zəngin yaradıcılığı ilə inamla yüksələn Zəlimxan Yaqub. Deyirlər, şairlər öz dövrünün sərvətindən gələcəyə ərməğanı durna qatarı ilə göndərir. Xalqın ruhuna, kökünə, saz söz sənətinə qırılmaz tellərlə bağlı olan sənətkar özünə məxsus orijinal şiirləri klasik poeziyadan nə qədər bəhrələnibsə, bir o qədər də Azərbaycan şifahi xalq ədəbiyyatından, aşıq şiirindən ruhlanıb. O zəngin yaradıcılıq irsi ilə poetik xalq ədəbiyyatına mükəmməl bir abidə qoydu. O qələmə sarılanda, köksündə sazı dindirəndə ilham pərisi qol qanad açır, məhvərinə sığmırdı. Duyğular bağında güllər bitirib, bir ömrün içində min ömür sürüb. Şair tək əlinə qələm götürüb, aşıq tək sinəmə saz almağım var. Saz mənim üçün ana laylası, beşikdən məzara qədər ömür yolunda yol yoldaşım, könül sirdaşım, həyatım, varlığımdır deyən şair, sazla baş-başa verib pıçıldaşanda, sanki iki şeir sənət vurğunu bir-biri ilə dərtləşib, sirli bir aləm yaradırdı. Elə buna görə də zəngin poetik aləmi Zəlimxan Yaqubu Azərbaycan poeziyasının çırpınan ürəyi kimi səciyyələndirir. Fitrətən şair olan Zəlimxan Yaqubun doğma vətəninin, təbiətini, sirli aləmini, insanların mənəvi özəlliyini, söz sərrafı kimi çox gözəl vəsf etməsindən aydın hiss olunur ki, o canı ilə, ruhu ilə, bütün varlığı ilə xalqına, obasına böyük sevgi ilə bağlıdır. Öləndə də qəbrim qədər Azərbaycan torpağıyam fikri bu sevginin ən gözəl şəkildə ifadə olunan sübutudur. Xalqın məhəbbətini qazanan sevilən şair əbədilik qazanıb. İllər keçsə də, oxucular bu yaradıcılığı sevərək oxuyub mənimsəyəcək və hər dəfə unudulmaz şairin poeziya aləminə səyahət edəcək. Bildiyim bircə şey var. Bir ustanın əli ilə naxış-naxış qazılmış məzarımın üstündə baş daşıma yazılmış belə bir bənd olacaq. Yer üzündə bəndənin, göy üzündə Allahın qədrini bildi getdi, işıq ömrü yaşadı, sevdi, sevildi getdi. Aynurə Arslan, Səhər Çağı.